Bir daha salam, hörmətli tamaşaçılar. ETV Xəbərin saat 9 olan buraxılışını təqdim edirik. Studiyada Elnarə Məmmədlidir. Fransa tərəfindən səslənən qərəzli fikirlər və Fransa parlamentindəki qəbul edilmiş qətnamələr Azərbaycan-Fransa münasibətlərinə zərbə vurur və sülh prosesinə töhfə vermir. Bu fikirləri Xarici İşlər Naziri Ceyhun Bayramov Fransanın ölkəmizə yeni təyin olunmuş səfiri An Bayonla görüşdə səsləndirib. Söhbət zamanı Azərbaycan-Fransa münasibətlərinin hazırki durumu, regional vəziyyət, Azərbaycan-Ermənistan arasında münasibətlərin normallaşması, sülh gündəliyi və digər məsələlər müzakirə edilib. Həmçinin Ermənistan tərəfindən törədilən təxribatlar və təhdidlər diqqətə çatdırılıb. Mədəni irsin qorunmasına dair beynəlxalq konfransda iştirak edəcək nümayəndə heyəti Qarabağa səfər edib. Səfər çərçivəsində Ağdamda işğal dövründə dağıdılmış yaşayış binalarına, dini və mədəni tarix abidələrə, o cümlədən imarət kompleksinə, Ağdam Cümə Məscidinə və yerlə yeksan edilmiş Şəhidlər Xiyabanına baxış keçirilib. Qonaqlara Ağdamın tarixi, burada törədilən erməni faşizmi, şəhərin indiki vəziyyəti barədə ətraflı məlumat verilib. Bilim camiasının burada olması çok önemli. Çünkü gezdiğimiz yerlerde üç boyutlu olarak yıkımın izlerini görüyoruz. Hepimiz biliyoruz ki savaşın kazananı yok aslında. Ve bütün çabalarımızı elimizdeki verileri kullanarak, bilimsel altyapıları kullanarak yeniden bir şeyleri daha iyi bir şekilde inşa etmek için kullanmaktayız. I am in a state of shock. Mən şok vəziyyətdəyim. Bu şəhərin belə hala düşdüyünü bilmirdim. Mətbuatda heç vaxt bununla bağlı məlumat görməmişik. 30 illik işğal dövrü uzun müddətdir. Bu illər ərzində şəhər təxminən iki nəsli itirib. Buna baxmayaraq burada bərpa quruculuq işlərinin aparılmasını görmək ümid vericidir. Qarabağ zəfəri təkcə Türkiyə və Azərbaycanda deyil, bütün Türk dünyasında səmiyyətlə qeyd olunur. Bunu Türkiyə Prezidentinin sözçüsü İbrahim Kalın söyləyib. O vurğulayıb ki, Qarabağ zəfəri Türk dünyasının nələrə qadir olduğuna inam yarattı. Özellikle son dönemde 44 günlük Qarabağ zaferinin ardından Türk dünyasına bir olursak, birlikte olursak, beraber hareket edersek, stratejik imkan ve kabiliyetlerimizi bir araya getirirsek neler başarabileceğimizi gösteren çok önemli bir gurur kaynağı oldu, bir umut kaynağı oldu. Ve bu zafer sadece Türkiye ile Azerbaycan'da değil, biliyorum tüm Türk dünyasında, tüm Orta Asya'da canı gönülden tebrik edildi, kutlandı. Ama daha da önemlisi bundan sonra birlik ve beraberlik içinde hareket ettiğimizde neleri başarabileceğimize dair bize çok önemli bir özgüven aşıladı, bir ufuk perspektifi ortaya koydu. Devam edirik. Ukrayna Prezidenti Vladimir Zelenski Rusiyanın Ukraynanın şərqini ateşe tutması ilə bağlı növbəti video müraciət edib və o bu hücumu şiddətli və hesablanmış zərbə adlandırıb. Nəticədə 10 nəfərin öldüyünü, yaralının isə çox olduğunu bildirib. Bundan başqa ölkəsindəki enerji böhranına diqqət çəkən Zelenski elektrik enerjisinin istehsalını və təchizatını artırdıqlarına deyib. Ancaq vurğulayıb ki, heç kəs unutmamalıdır ki, indi enerji sistemini 100% əvvəlki vəziyyətinə qaytarmaq mümkün deyil. Bu arada Avropa Komissiyası Rusiyaya qarşı 9-cu sanksiyalar paketini təklif edib. Bu barədə Avropa Komissiyasının prezidenti Ursula von der Leyen məlumat verib. O qeyd edib ki, sanksiya siyasında 200 fiziki və hüquqi şəxs, 3 bank, 4 televiziya və müdafiə sənayesi müəssisələri yer alır. Həmçinin yeni sanksiya paketində Rusiya pilotsuz vasitələr və onların komponentlərinin ixracı da qadağan edilir. Ursula von der Leyen bildirib ki, Avropa İttifaqının indiyə qədər tətbiq etdiyi sanksiya paketi Rusiyaya ciddi təsirini göstərir. Belə hörmətli tamaşaçılar, bu saatdan da sizə çatdıracağımız xəbərlər bunlar idi. İTV Xəbərin növbəti buraxılışı saat 12:00-da olacaq. Sağ olun.